Ərəb vaxtınız xeyir, dəyərlilər izləyicilər. Bu gün biz sizinlə rəqlet salatı hazırlayacağıq. Bunun üçün bizə çörkdən keçirilmiş çuğundur, kök, kartof, yumurta və mayonez lazım olacaq. Beləliklə biz çuğunduru əlavə edirik. Çuğunduru əlavə edəndə gözəl yayırıq, ona forma veririk, dörd künc forması. Dəyərli izləyicilər, mən bir səhv etdim. Mən işlədiyim masada çox balaca yerim oldu. Ona görə məndə bir az salat kənarlarından dağıldı, amma mən sizə məsləhət görürəm ki, bu altına sərdiyiniz klyonka biraz geniş olsun ki, o kanarlarından məndə dağıldı kimi sizdə də dağılmasın. Dördkünc formaya verdikdən sonra biz çuğundurun üzərinə duz əlavə edirik və mayonez əlavə edirik, yayırıq. Mayonezi əlavə etdikdən sonra yayırıq. Dəyərlil izləyicilər, əgər siz mayonezi çox sevirsinizsə, zövqünüzə görə çox əlavə edə bilərsiniz. Az sevirsinizsə, az əlavə edə bilərsiz. Hər kəsin təbii ki öz zövqünə görədir. Beləliklə hamar etdik. Biz bu çuğunduruq. Yenə də təkrarlayırıram. Bu çağırışın ki, işlədiyiniz masa və klonka çox geniş olsun. Beləliklə çuğunduruq. Əlavə yaydıq, daha doğrusu, yayından sonra üstünə duz əlavə etdik və mayonez də əlavə edirik. Mayonezi mən mişta xəzayəyə götürəm. İndi zövqünüzə görə kim nə qədər istəsə, o qədər də əlavə edə bilər və təbii ki, ası mayonezdən istəsə özü istifadə ehə, edə bilər. Mən çalışıram çox mayonezi kənarlarına vurmuyum. Elə orta tərəfdə qoyum ki, o ruleti buranda qəşəng forma verirsin. Beləliklə mayonez əlavə etdikdən sonra köküdə əlavə edirik. İnanın ki bizdə bu salat yeyilir. Amma bu salatı mən balıq bu salatı balığı xoşlayıram. Necə deyim sizə, bu duzlu balıqdan amma mənim uşaqlarım xoşlanıb deyə mən onu əlavə etmirəm. Balıqla da edə bilərsiz, əlbəttə ki, zövqə görədir, təbii ki, əgər balığı sevirsinizsə. Əgər balığı sevmirsizsə, onu əlavə etmək mə슬əd görmürəm. Deməli, kökü də əlavə etdikdən sonra yenə biz mayonez, duz, mayonez əlavə edirik. Bir şeyi sizə qeyd etdim ki, dəyərli izləyicilər Elə belə ki hər bir layı yaydıqca o bir slaydan biraz balaca yayırıq. Çuğundurdan görürsüz ki kənarlarında biraz ara qalıb. İndi də kartofu elə yaydıqda kökdən biraz ara qalır. Hmm, hmm. Onu əlavə etdikdən sonra gör, gördünüz kimi kökdən də kənarlarda qalır kartofu əlavə edirik. Mən çuğunduru nazik gözdən keçirdim. Köklə, köklen kartofu isə iri gözdən keçirdim. Və yumurtamı da nazik gözdən keçirdim. Yaydıqdan sonra yenə duzu, tuzo əlavə edirik. Mən bu salata istiot məsləhət görmürəm. Ona görə də yalnız və yalnız sıfır tuz. Və kartofun üstünə mayonez də əlavə etmirəm. Əla. Kartofu düzdüyəndən sonra üzərinə yumurtanı yayıram. Yumurtanın yarısını bu ruletin içinə yayıram və yarısını da üzlük üçün saxlayacam. Mən sizə ona görə dedim ki, streçlə bu ruleti hazırlayın və streçi çox biraz böyük götürün. Çünki onu qatdalayanda biraz çətinlik olur. Məndə klyonka 2 dənəlidir və onu rulet əvəz eləməyə, rulet kimi bükməkdə biraz çətinlik çəkdim. Və yumurtanın üstünə duz, mayonez əlavə etdikdən sonra biz ruletimizi bükəcəyik. Yumurtanın üstünə mayonez əlavə edəndə çalışın ki, çox əlavə etməyin. Mən çox əlavə etdim mayonezi. Siz çalışın çox əlavə etməyin. Beləliklə mayonezi yaydıq və başlayacağıq ruletimizi bükməyə. Çox bastalamayın ruleti, çalışın çox bastalamayın ki, kənarlardan çıxmasın, əzliyib çıxmasın içindəki kartoflan yumurta köç. Gördüyünüz kimi bükürəm, görürsüz klyonka ilə çox çətin olur. Ona görə də streçlə. Mən üzrlü sayın, məndə streç olmadığına görə mən bunu bu klonkada eləməy məcburiyyətində qaldım. Görürsüz, kənarlarından da töküldü. O qədər bu klonka məni belə biraz narahat elədi ki mən çox əziyyət çəkdim. Səhv özümdədir. Onu mən gərək kənarlar mən gərək onu biraz yuxarı götürərdim. Yenə də üzr istəyin. Və bəla ilə qəşəng kənarların yenə də bir formaya verdik və üzərinə mayonezi əlavə edəcəyik təbii ki onu qəşəng poluda qoyandan sonra kloankanı tam çıxartırıq çox incə bir rulet tallanab. Ona görə işləmək biraz çətin olur. Və gördüyünüz kimi ruleti gözəl. Polu da qoyandan sonra üstünə mayonez əlavə edirik. Mayonezi əlavə edib hər tərəfinə yayırıq. Hər tərəfinə yaydıqdan sonra üzərinə yumurtanın qalan yarısını əlavə edirik və qalan yarısına əlavə etdikdən sonra kimisə göyərti vura bilər, kimisə qoz üstünə əlavə edə bilər, kimisə dəzövqə görə kim nə istəsə əlavə edə bilər. Hər kəsin öz zövqinə görədir. Mən elə yumurta etdim və üzərinə nar əlavə etdim və formaya verdim. Təbii ki, hər kəsin öz zövqünə görə əlavə edə bilər. Nuş olsun, dəyərlisiz izləyici.